بأهل محمد عرف الصواب، وفي أبياتهم نزل الكتاب. بأهل محمد عرف الصواب، وفي أبياتهم نزل الكتاب. هم الكلمات والأسماء لاحت لآدم حين عز له المتاب. بآل محمد عرف الصواب، وفي أبياتهم نزل الكتاب. هم الكلمة والأسماء لاحت لآدم حين عز له المتاب. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على سيد الأولين والآخرين، وعلى ابن عمه ووصيه علي أمير المؤمنين، وعلى آلهم الطيبين الطاهرين المعصومين، الذين من تمسك بهم نجا من هلكات يوم الدين، سيما صاحب العصر وولي الأمر صلوات الله وسلامه عليه، ولعنة الله على أعدائهم أجمعين. أرز olundu ki Amir المؤمنين سلام الله عليه ve 11 masum evladı صلوات الله عليهم أجمعين Allah ve Peygamber tarafından təyin olunan məsum imamlardılar. Tohidə, nübüvvətə əqidə yetirən kimi hər müsəlmana lazımdır bu 12 əzəmətli məxluqların imamətlərinə və vilayətlərinə əqidələri olsun. Bu məsələ o qədr mühimdir İslamda, o qədr əhəmiyyətlidir ki Peyğəmbəri İslam sallallahu aleyhi və alihi və səlləm Əmirül Möminin salamullahu aleyhə xitab edir: Ənə və Əliyun əbəvə hazihil ümmə. Ya Ali, səninlə mən bu ümmətin iki dəyərli atasıyıq və sənin övladından 11 məsum hüccət və imam biz bu əfrad qiyamətdə və dünyada, hər iki dünyada Allah-u Teala'nın əzəmətli məxluqatlarıyıq. Hər kim bizi tanıyıb, Allahı tanıyıb, bizə əqidə yetirən Allaha düzgün əqidəsi var. Bizi, əzəmətimizi, nübüvvətimizi, imamətimizi, sizin imamətinizi inkar eləyən, danan bir insan Allah Teala'nın tevhidini, vəhdaniyyətini inkar eləyib, qəbul etməyibdir. Tevhidi səhih qəbul eləyən və nübüvvəti düzgün qəbul eləyən o insanlardılar ki, onlar Peyğəmbər İslam sallallahu aleyhi və alihi və səlləmin bu 12 əzəmətli vəsisini doğruluqca qəbul etmiş olurlar. Əgər qəbul etməsələr, xudu Peyğəmbər Xudanın fərmayışının məzmunu zatibqicə belə ki bir insanlar nübüvvəti və tohidi inkar edibdilər. Əmirül Möminin salamullahu aleyhin haqqında bir seri hədislər, çoxlu hədislər Peyğəmbər İslam sallallahu aleyhi və aleyhi və səlləmdən yetişib. O cümlədən hədisi teyr deyirlər, teyr quş mənasınadır. Allah Teala tərəfindən bir qovrulmuş, bişmiş quş Peyğəmbəri İslam sallallahu aleyhi və aleyhi və səlləmə hədiyə olub. Əlbəttə sünni hədislərində çoxlarında yazıblar ki, filan qadın bir toyuq bişirdi, quş bişirdi, yolladı Həzrətə. Vəli Şiyə hədislərinin çoxunda bu quş Allah tərəfindən hədiyə olub, behiş quşlarındandır. Bişmiş bir quşu Peyğəmbər Xudaya hədiyə gətiriblər. Həzrət əl tutur Allah dərgahına.
Allah, o bəndə ki, həm sənin dərqahında hamıdan sənə hürmətli və əzizdir və həm mənim yanımda mənə hamıdan hürmətli və əzizdir, elə ki, bir məxluqun yetirginə məninə bu quşun yeməhliyində iştirak eləsin, şərik olaq, bahəmlikdə yiyək. Belə ki, bir zamanda Əmirül-Möminin səlamullahu aleyh təşrif gətirir, qapını döyür, Həzrətin xidmətkarı olan Ənəs adında bir nəfər Əmirül-Möminin səlamullahu aleyhi ürəkdən istəmirmiş. Qapını ki, Həzrət döyür, Ənəs gəlir qapıya, deyir Peyğəmbər Xuda, məşğuldur, əl-an fürsəti yoxdur. İkinci kərə bir miqdar səbz eləyəndən sonra Əmirül-Möminin səlamullahu aleyh dubara qapını döyür, Ənəs ikinci kərə yenə həman cavabı verir. Bir miqdar səbz eləyəndən sonra Əmirül-Möminin səlamullahu aleyh qapını döyür, Ənəs gəlir, naçar olur, qapını açır. Əmirül-Möminin səlamullahu aleyh vaxtı yetişdi Peyğəmbər İslamın hüzuruna, müqəddəs məhzərinə, Həzrət buyurdu, ya Ali, yubandın, dedi, ya Rəsulullah, üç kərə qapını döydüm, Ənəs dedi, Peyğəmbər Xuda məşğuldur. Həzrət buyurdu, ya Ali, əgər bu dəfə yubansaydın, Allah Teala'nı sənin adından çağıracaydım, deyəcəydim, ey Xudayı Mütəal, ey böyük Allah, Ali əleyhissəlamın adının hürmətinə o büzürgüvarı yetir mənim hüzuruma. Bu, nişan verir ki, Əmirül-Möminin səlamullahu aleyh hamı məxluqatdan Allah hüzurunda və Peyğəmbər hüzurunda əziz və hürmətli və möhtərəm bir məxluqdir və belə ki, bir büzürgüvar Peyğəmbər tərəfindən Allahın hökmü ilə müsəlmanlara pişiva və rəhnima və rəhbər intixab olubdur. İmamətin əzəmətində Əmirül-Möminin əleyhissəlamın özünün və pak ovladlarının əzəmətlərində bu ayədə də bir insan fikr eləsə, tahidudur, insana yol göstərəndir. Allah Teala bir belə məxluqatına nemətlər əta eləyib ki, özü Qur'an-ı Məciddə buyurur, və in təuddu ni'mətəllahi la tuhsuha, əgər Allah Teala'nın ni'mətlərini saysaz, saymağa qadir ola bilməzsiz. Saydan və hesabdan artıq ni'mətləri var, insanlar o ni'mətləri saya bilməzlər. Amma bu ni'mətlərin tamamından bir bu ni'məti Qur'anda bu bəyanla buyurur. Ləqəd mənnəllahu ələl müminin. İz bəəsə fihim rəsulən min ənfusihim yətlu əleyhim ayatih və yüzəkkihim və yuallimuhumul kitabə vəl hikmə. Allah çox böyük ehsan eləyib imandar insanlara ki, onlar üçün bir nəfər Peyğəmbər göndərib, o Peyğəmbər bunları təkmil eləyə, bunları pahliya, İnsaniyyət ruhiyyələrini, bəşəriyyət ruhiyyəsini, Allah dərgahında insana qiymət verən əxlaqları bu insanlara tamamı kəmal təlim eləyə örgədə və bu insanları təzkiyə eləyib və pahliya. Necə ki, bu Peyğəmbər Xudanı Allah göndərməhliyini bu əzəmətlə Qur'an-ı Kərimdə Suriyyə Al-i İmranda bəyan eləyir ki, Allah Peyğəmbəri İslamı göndərməhliyilə tamam məxluqat-ı müminə ehsan eləyib ki, onlara bir belə əzəmətli rəhnima pişva göndərib, onları kamilləşdirsin, insanı kamil eləsin. Bu cümlənin şəbihini, bu cümlənin mislini Əimmə-i Ətal əleyhissəlam, İmam Həsən-i Müctəbə, Salamullah aleyh, İmam Zeynul Abidin, Salavatullah aleyh, İmam Muhammed Baqir və İmam Cəfər Sadiq, Salavatullah aleyhimə ki, bu dört büzürgüvar Bəqi qəbristanında Mədine-i Münəvvərədə mədfundular, dəfn olunublar. Bu dört büzürgüvarın ziyarətində
Mədinə-i Münəvvərədə Bəqi qəbristanında belə oxuyuruq: Mən nəbikum aleyna dəyyanuddin. Salam olsun siz əzəmətli pişvalara ki Allah təbarəkə və təala qiyamət günü məxluqatın əməlinə cəza verən xaliq, sizin bərəkətizə, siz imamların bərəkətinə, biz məxluqata, biz şiələrə ehsan-ı kamil eləyib, böyük nemət, əzəmətli bir nemət əta eləyib ki, sizin bərəkətizə biz insaniyyətdə və İslamiyyətdə təkamül tapaq, Allah dərgahında izzət tapaq, məxluqat əzizi xudavəndi mütəaldan hesab olunaq. Mülahizə buyurursunuz, bu mənnə kəlməsi ki, çox yerdə əzəmətli bir ehsana deyilir, Qur'an-ı Kerimdə Peyğəmbəri İslam sallallahu aleyhi və aleyhi və səlləmin risalətə yetişməkliyi ilə Allah Teala bu kəlməni buyurur. Bu büzürgüvarların ziyarətlərində də belə oxuyuruq ki, Allah Teala siz imamların bərəkəti ilə biz müsəlmanlara və sizin tabələrizə böyük ehsan eləyib deyir. Bu ikisini bir adam gətirib yaxın-yaxına qoyub məna eləsə, görər ki, Peyğəmbər İslamın risaləti nə qədər insanların səadətinə, xoşbəxtliyinə, təkamülünə səbəbdir, həman miqdar əimməyi əthar əleyhimussalamın 12 imamın imamətləri və vilayətləri insanların təkamülünə baisdir, insanların tərəqqisinə səbəbdir. Və bir başqa hədisdə Əşrəf-i Kainat Peyğəmbər İslam sallallahu aleyhi və aleyhi və səlləm buyurur: Ləv ictəmə annaz kulluhum ələ vilayət əliyyin aleyhissalam mə xələqtunnar. Həzrət buyurur ki, Allah Teala belə buyurur. Allah Teala buyurur ki, əgər məxluqatın imumisi Əmirül Müminin sallallahu aleyhin vilayətinə müttəfiq olsaydılar, imumu bəşər Əmirül Müminin sallallahu aleyhin vilayətini və imamətini qəbul eləsəydilər, hamı Əmirül Müminin sallallahu aleyhə şiə olsaydılar, Allah Teala buyurur, onda cəhənnəmi xəlq eləməzdim. Bu hədislərdə bir müsəlman təfəkkür eləyə, düşünə, başa düşər ki, 12 imam sallallahu aleyhim əcməinin imaməti və vilayəti İslamda necə mühim bir rüknüdürlər, dinin necə böyük payələri və əsaslarıdırlar. Ayrı bir hədisdə dubara Peyğəmbər Xuda sallallahu aleyhi və aleyhi və səlləm buyurur: اِنَّ لِعَلِيٌّ وَشِيَتِهِ مِنَ اللّٰهِ عَزَّ وَجَلَّ مَقَامًا يَغْبِتُهُ الْاَوَّلُونَ وَالْآخِرُونَ Əmir-ül müminin sallallahu aleyhə tabi olanlar və Əmir-ül müminin sallallahu aleyhi şiələri üçün Allah dərgahında bir məqam, bir rütbə və bir mənzilət tamamı məxluqat qiyamət günü o məqamı mənziləti qiptə eləyəcəklər, arzu eləyəcəklər. Vəxti şiəyan Əmir-ül müminin məqamı rütbələrini qiyamət günü məxluqat gördülər, gözləri ilə gördülər Allah dərgahında. Əmir-ül müminin sallallahu aleyhin və şiələrinin nə hürməti, nə ehtiramı, nə izzətləri var və Allah da Allah bunlar üçün nə əzəmətli nemətlər xəlq eləyib, belə ki, bir gündə tamam məxluqat qiptə eləyəcəklər, arzu eləyəcəklər. Ey kaş, onlar da bu səadətə dünyada çataydılar ki, Əmir-ül müminin sallallahu aleyhin şiələrindən olaydılar, ta belə ki, bir gündə Allah dərgahında belə bir məqamə çataydılar və Allah-u Teala'nın tərəfindən o əzəmətli, o dəyərli naz-i nemətlərə nail olaydılar, çata biləydilər. İmamət barəsində o zamanı ki, Həzrəti İmam Rıza sələvatullahu aleyh Xurasanda yaşayırdı, Məmun Həzrəti icbarından Mədinə-i Münəvvərədən hazır elədi Xurasana
ki, özü Xorasanda əyləşirdi. Bir nəfər bir gün Əbdüləziz adına bir ravi gəldi Həzrəti ərz elədi, Yəbnə Rasulillah, məsciddə imamət barəsində bəhs var idi. Cəmaət imamət haqqında məsciddə söhbətlər elirdilər. Ki, məsələn, imam nə cür ola bilər, aya xəlq intixab eləyər, ya nə keyfiyyətləndi, Həzrət bir müfəssəl hədis buyurub imamət haqqında, mən onlardan bir neçə xülasə cümlə ərz edirəm. Müxtəlif kitablarda bu hədisi şərif gəlib, o cümlədən Səduq mərhumun əmali adına bir kitabı vardı, əmalinin axır məclisi həman bu hədisi şərifdi. Necə ki, o büzürgvarın Kəmalüddin adına kitabında da, yenə o kitabın əvaxirində həman bu hədisi şərifə işarə olunub, bu hədisi şərif yazılıb. Ha belə, Səduq mərhumun Məaniyül Əxbar kitabında və 4-cü kitabı Üyun Əxbar-ı Rıza, Səduq mərhum bu 4 kitabda bu hədisi şərifi yazıb, ha kəzə mərhum Kuleyni Rizvanullahi Teala aleyh, Üsul-ü Kafidə və Tühəf-ül-Uqul sahibi kitabı Tühəf-ül-Uqulda və başqaları bu hədisi şərifi İmam Rıza sələvatullahi və səlamuhu əleyhdən yazıblar. Həzrət orada buyurur ki, məgər Qur'an-ı məciddə Allah-u Teala buyurmur, Və Rəbbükə yəxluqu ma yəşa və yəxtar, ma kanə ləhumul xiyərə, Subhanallahi və Teala, Ya Subhanahu və Teala, Amma yüşrikun. Sure-i Qəsəsdə 68-ci ayədə Xudavəndi Mütəal belə buyurur. Buyurur, Allah özü məxluqatı xəlq eləyir və özü məxluqat üçün imam və pişva intixab eləyir, ixtiyar eləyir. İnsanların intixab haqqı yoxdur. Allah münəzzəhdir, pahdir, müqəddəsdir o şeylərdən ki, məxluqat Allaha şərik qərar verələr. Yəni, Allah-u Teala ələnən elan eləyir. Necə xəlqi yaratmaq Allah-u Teala'nın əlindədir, məxluqata imam və pişva təyin etmək də Allah-u Teala'nın ixtiyarında və Allah-u Teala'nın əlindədir. Əgər bir adam bu ayəyə, bu hökmə təmərrüd eləyə, Allah-u Teala onu müşrik adında tanıtdırır, buyurur, Subhanahu və Teala, amma yüşrikun. Bu ayədə lazımdır hər müsəlman çox fikr eləyə, çox diqqət eləyə. İmam-ı Həşnüm, İmam-ı Rıza sələmullahi aleyh buyurur, Qur'an yünadi, Qur'an ələni və uca səsindən səsləyir, məxluqata elan eləyir. Məxluqatı yaratmaq Allah-u Teala'nın ixtiyarındadır. Məxluqata pişva və imam təyin eləmək də Allah-u Teala'ya mərbuddir. Mə kanə ləhumul xiyərə. Ələnən bu ayə elan eləyir ki, insanlar imam intixab eləməklərə həqləri yoxdur. Necə insanların haqqı yoxdur? Namazda dəxalət eləyə, oruçda dəxalət eləyə, başqa İslam hökmlərində dəxalət eləyə, eyni onun kimi haqqı yoxdur pişva təyin eləməkdə, öz tərəfindən bir kəsi təyin eləyə. Bu, Allah-u Teala'nın ixtiyarındadır məxluqatına, bəndələrinə, rəhnima və pişva və imam təyin eləyə. Həman hədisi şərifdə İmam Rıza sələmullahi aleyh Əhzab surəsində 36-cı ayəni oxuyur. O da eynən mənası bu qəsəs surəsində olan 68-ci ayə kimindir. Mə kanə li müminin və la müminətin izə qəzəllahu və rəsuluhu əmrən ən yəkunə ləhumul xiyərə. Əhzab surəsi 36-cı ayə buyurur ki, heç mümin kişi, heç mümin qadının haqqı yoxdur. Onda ki, Allah-u Teala bir hökmü təyin elədi, bunlar orada dəxalət eləyələr. Bu hesabla imamları Allah təyin eləyib və bəşərə intixab haqqı, ixtiyar haqqı verməyibdir. Və sallallahu ala seyyidina Muhammedin və əhl-i beytihi tahirin. Amin.
اللهم صل على محمد وآل محمد اللهم صل على محمد وآل محمد اللهم صل على محمد وآل محمد اللهم صل على